Salam kanalımızın değerli izleyicileri. Yeni yasamalıda kreditle bir mənzilimiz satışa çıkmıştı. Mənzil yeni yasamalıda Əsəd Əhmədov küçəsində bizim marketle üzbəyüz bazar storun arkasında yerleşir. Bura mənzilimizin blok hissəsidir. İki surəti lift fəaliyyət göstərir. Görürsünüz necə təmirli bloklarımız var. Bura mənzilin blok hissəsidir. Mənzil bir otaqdan iki otağa düzəlib. 74 kvadratmetr sahəyə malik mənzildir. Mənzil kredit yoluyla satılır. Burada bizim mənzilimiz yerləşir. Üzürlü sayın dəyərli izləyicilər, mənzildə işıq yanmadığı üçün biraz görüntü zəif ola bilər. Anlayış göstərməyinizi xahiş edirəm. Xahiş onu video kesmezden önce videonun sağ küncündə yerləşən abunə ol düyməsini basaraq bu və digər mənzillərimizdə kreditdə nəqd satılan mənzillərimizdən daim xəbərdar ola bilərsiniz. Bura mənzilimizin giriş hissəsidir. Gördüyünüz kimi bura mənzilin giriş hissəsidir. Mənzilin sahəsi 74 kvadratmetrdir. 19 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Mənzilin ilkin ödənişi 39 min manatdır. Yəni, ev sahibi ödədiyi məbləği götürür ancaq. Yəni bu aformut puludur, sayğac pulu hamısı qiymətə daxildir. Burada mənzilimizin solda mətbəxi yerləşir. Bir otaqdan iki otağa düzəlib, mətbəx koridorda solda yığılır. Burada qapı qoymaq üçün də yerimiz var. Sağda mənzilin sanuzeli yerləşir. Ev sahibi hamam tuvalet aksesuarlarının hamısını qoyub. Geniş hamam tuvaleti var. Gördüyünüz kimi. Sadece biraz mənzili indi bu hamısı qaydasına salınacaq. Biraz natəmizdir. Bunlar hamısı yığışdırılacaq. Sizə tam təmiz təhvil veriləcək. Sağda mənzilimizin geniş bir zalı yerləşir. 30 kvadrata yaxın bir zalı var mənzilin. Stoplar quraşdırılıb. Kombi xətləri çəkilib. Gördüyünüz kimi radiatorlar hamısı quraşdırılıb. Mənzilin ilkin ödənişi 39 min manatdır. 39 min içində aformut pulu 3000 manat qiymətə daxildir. Sayğac puludur, digər xərclər hamısı qiymətə daxildir. 9 il 5 ay mənzilin qalıq müddətidir. Ayda 1108 manat təşkil edir. 1108 manat. Solda mənzilimizin geniş bir yataq otağı yerləşir. Ətraflı suallarla bağlı aşağıda göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz. Videonun aşağısında yerləşən rəy bölməsində də fikirlərinizi qeyd edə bilərsiniz. İstənilən vaxt mənzilə baxmaq mümkündür. Öncədən xəbərdar etməyiniz xahiş olunur. 1-2 saat öncədən zəng vurmanız xahiş olunur. Xahiş olunur, bir də saat 11:00-dan 20:00-dək zəng vurasınız xahiş olunur. Gecələr yəni zəng vurmayın. Yəni telefonlara baxa bilmirik. Həm mənzil, həm balkondan, həm də yataq otağından balkona çıxışı var. Yəni, üzülü sayın. Deməli, mənzilli istilik sistemi kombidir. Kombi aparatı da quraşdırılıb. Gördüyünüz kimi təmirli balkonu var. Mənzilin baxışı həyətədir. 19 mərtəbəli binanın 9-cu mərtəbəsidir. Yataq otağından da balkona çıxış var. Dəyərli izləyicilərimiz, bir daha xatırladıram. Mənzil yeni yasamalda Əsəd Əhmədov küçəsində bizim marketlə üzbəyüz bazar stolunun arxasında yerləşir. Sahəsi 74 kvadratmetrdir. Bir otaqdan iki otağa düzəlib 19 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. İlkin ödəniş 39 min manatdır. 9 il 5 ay qalığı var. Ayda 1108 manat. 39 min ilkin ödənişdə, yəni ev sahibi ödəyib bu günə kimi, ödədiyi məbləği istəyir sizdən. Binanın da gözəl blokları var, gördüyünüz kimi bir daha göstərirəm sizə. Təmirli, keyfiyyətli, yeni yasamalı ən gözəl blokları bu binada yerləşir. Ətraflı suallarla bağlı aşağıda göstərilən nömrəyə əlaqə saxlaya bilərsiniz. Diqqətinizə görə minnətdaram. Bizi izləməyə davam edin.